hörmətli tamaşaçılar, real dünyadan Elvinin dünyasını məhz bir bu qapı ayırır. Hörmətli qaranlıqdakı otağı sevənlər. Bax, belə mən bütün verişlərimi başlayıram. Bəlkə də ilk baxışdan sizə adı görünən bu yer mənim üçün böyük bir əhəmiyyət kəsb edir. Əslində gördüyünüz bu yer hər hansı bir obyekt deyil, öz evimdir. Əsas niyyətim istedadlı gəncləri, o düşüncəsi fərqli olan insanları verişimə dəvət edib, onlarla fikir mübadiləsi aparmaqdır. Bəlkə də istəyimi harisa çatmaya bilərəm, amma ən azından səyimi göstərirəm. Arzularımın arxasıyla qaçmaq bacarırım. Çoxlarınız məni sıradan bir Elvin kimi tanıyırsınız. Bir çox peşədə işlədiyim Elvini tanıyırsınız. Ola bilər ki, az bir insan mənim yazısı olmağımı, qələm əhli olmağımı tanıyır. Amma bu o demək deyil ki, mən həm qələmdən, həm real həyatdan uzaqam. Çalışdığım qədər yazdığım şeirlərlə, yazdığım əsərlərlə sizlərə fikirlərimi çatdırmaq istəmişəm. Sıradan Elvin adi bir insandır. Amma bu studiyaya gələndə, bu evə gələndə Elvin, Rahil Elvin Salahlı olaraq qalır. Və bu kimi addımlarla irəli sürülür. Bəlkə də çoxlarınıza adi gələ bilər. Amma mənim ilk şeirim bəlkə də sizə desəm gülməli olar. Çünki bayaqlarda dediyim kimi, insan gərək arzularının arxasınca qaça bilsin, nəyəsə əldə eləyə bilsin. Mənim ilk şeirim 3-cü sinifdə oxuyanda yazmışdım, 2002-ci ildə. Bir sinif yoldaşım var idi, elə istifadə edib buradan ona da salamlarımı göndərirəm. İlk öncə onun şeir, o kiçik bir şeir yazmışdı. Gəldi sinifdə fikrini çatdırdı, şeiri çatdırdı. Sinif olaraq, müəllimlərimiz olaraq hamı şey təriflədi. İnsan istərsəməz prinsip ardıcan qaçanda o şeyi istəyir ki, əldə eləsin. Fikirləşdim ki, əgər bu insan bunu eləyə bilirsə, mən niyə eləyə bilməyim ki? Şükür ki, indiyə kimi müəyyən qədər öz kütləmi əldə eləyə bilmişəm. Ona çox sevinirəm ki, ən azından o əziyyətimin bəhrəsini görə bilirəm. Bu o demək deyil ki, mən istədiyimə tam çatmamışam deyə bu yoldan geri dönməliyim. Yox, mənim bir izləyicim belə olsa, həmişə yazacam, yaradacam, paylaşacam. Sizlərə o ilk yazdığım şeiri təqdim edirəm. İndi hər halda başa düşərsiniz də, ilk yazılan şeirlə son yazılan şeir arasında dünya qədər dağ boyda fərq eləyəcək. Amma yenə də oxuyum, deyəmə. Ana haqqında yazmışdım ilk şeirimi. Məni böyüdü, boya çatdırdı, taleyimə bir günəş kimi işıq saçdırdı. Sənsiz bir günüm olmasın, ana. Sənsən qayğı verən, tərbiyə verən. Sənə çox sağ ol deyirəm, ey mənim ana. Yəni, qısa bir şəkil idi. Bəlkə də cümlə halındadır. Çoxları qınaq eləyə bilər, amma nəzərə almaq lazımdır ki, yenə deyirəm, bu mənim birinci şeirim idi. Bəlkə də çoxlarınıza maraqlı gələ bilər. Təbii ki, şeirlərimi və məni izləyən kəslər. Ki, Rahil hara, Elvin hara. Elvin təbii ki, mənim adımdır. Rahil də ki, şeirlərimdə istifadə elədiyim addır. O da ilham aldığım yer, Allah hər kəsə qismət eləsin, oğlum Rahilin adıdır. Bax, bunun adı ilə yazıram şeirlərimi. Rahil Elvin Salahlı. O, təbii, bəlkə də çoxlarınız bilər də, ön sırada kimin adı gələsə, kimin oğlu olmağı bilinir. Rahil Elvin oğlu Salahlı. Orada çoxları bəlkə də bilər. O, oğlu sözü ixtisarə düşür, Rahil Elvin Salahlı qalır. Bax, mən oğlumun adı ilə yazıram bütün şeylərimi. İstəyirəm, bir ata istəyir, bütün atalar istəyir ki, özündən sonraki nişanəsi oğlu olsun. Əgər onu bacarmışamsa və yaxud da bacarmağa doğru gedirəmsə, o mənim böyük nailiyyətimdir. Və son olaraq, öz adımdan təşəkkürümü bildirirəm Azərbaycan Bələdiyyəsi Hüquqları Qəzətinə, yəni sizin bildiyiniz kimi ABH TV-yə. Əziyyət çəkdirlər, öz təşəbbüslərini bildirdilər gəlib çəkməklə. Mən bu təşəkkürümü özümə layiq bilirəm ki, daimi olsun bu verilişləri. Mən və məni kimi gənclər bilirəm ki, sahəsi hesabsızdır. Təmənnası olaraq gəlib çəkdirlərinə görə yenə bir daha təşəkkürümü bildirirəm. Yəni, mənim fikrimcə, media bugünkü gündə sosial şəbəkə deməkdir. Əgər bu yolda kimlərsə uğur qazana bilirsə, deməli,
O, həmin kəs media işçisidir. Çox sağ olun. Allah'a emanet olun.